Fabi, Azərbaycan cəmiyyətinə birgə yaşayış, sülh təlqin olunur. Amma indilərdə belə bir açıqlama yayıldı. Azərbaycanlılar ermənilərlə mehriban qonşuluq münasibətlərinə hazır deyirlər deyə qondarma rejiminin aparat rəhbəri bildirir və bildiyiniz kimi onların böyük əksəriyyəti indi bu dəqiqə Xankəndində yaşayır. Yəni digər dövlətlər tərəfindən Azərbaycana sülh birgə yaşayış təlqin olunduğu halda orada yaşayan ermənilər yəni belə bir açıqlamalar verir. Ümumiyyətlə orada Azərbaycanlılarla ermənilərin birgə yaşayışı mümkündürmü? Birincisi mən qeyd etdim ki, hələ tezdir bu haqda danışmaq. Və artıq onlar indirdən məsələn belə bir açıqlama verir. Yəni ki, amma birgə yaşamaq Azərbaycanlılara görə yox, elə sizin özlərinizə görə, ermənilərə görə bu məsələ alınmayacaq. Birincisi yenidirəm, ermənilərin illər boyu, əsrlər boyu siyasəti ki, Azərbaycanlılar, türklər erməni evet. xalqına düşməndilər. Bu məlum məsələdir. Biz, tarix boyu biz bunu görmüşük. Ermənilər öz uşaqları birinci növbədə aparırdılar bu Eşmenizin bu abidəsinə. Deyirlər ki, bunu türklər bizə qarşı genosid edir. Qondarma genosid sözsüz ki. Hamısı tarixi, yenidirəm, saxtakarlıqdır bu. Ona görə birgə yaşamağı hələ tez danışma. Birincisi biz də hələ unutmamışıq 20 yanvar hadisələri, biz də unutmamışıq Xocalı hadisələri, Qarabağda minlərlə şəhidimiz var. Digər bu 44 gün ərzində dinç əhalini bombalamaq, yəni Bərdə, Gəncə şəhərlər və s. Yəni birgə yaşamaq bu gələcəyin işidir. Bir nəsil keçməlidir, yəni ki bu ermənilərdə ki ağıllı bir siyasətçi gəlməli başa salmalıdır ki, ki, Azərbaycanlılar, türklər bunlara düşmən deyirlər və illər keçməlidir ki, onlar bunu başa düşsün, həmin o nəsil öyüməlidir və başa düşməlidir. Baxın, misal üçün, mən başqa bir misal çəkim. Biz birinci Qarabağ müharibəsində, indi, belə deyək, müharibəni uduzmuş bir halda çıxdıq. Yəni, torpaqlar itirdik və ruh düşkünlüyü vardı xalqda. Bu illər boyu biz fikirləşirdik, bəziləri deyirlər ki, ümumiyyətlə Qarabağ unutmaq lazımdır, artıq Qarabağ bizdə heç vaxt olmayacaq. Elə bir ki, artıq biz barışmışdıq, əsələr belə təqdim edirlər. Amma bir nəsil yetişdi. Nə qədər ki, biz gənclərə biraz başqa bir baxırdıq bu formada ki, onlar vətənpərvər deyirlər və s. və s. Tam əksinə oldu. Çox vətənpərvər bir nəsil yetişdi, gənclər yetişdi. O gənclər ki, hansılar ki, İllər boyu oxuduğu məktəbdə, institutda və s. bu cəmiyyətdə artıq böyüdən sonra onlar Qarabağı ancaq işğaldan azad olunmağın bir variantı bilirdilər. Bu da müharibə yolundur. Onlar bu formada, vətənpərvər formada gənclər yetişib və bu gənclər 44 gün ərzində onu sübut etdi ki, o nəsil gəlib yəni yetişib və torpaqlarımızı azad etmişik. Yəni gəlib bir nəsil keçib də, yəni ki, o biraz yenidirəm, birinci Qarabağ müharibəsi sözsüz ki, biz uduzmadıq. Bizi uduzdurdular belə deyə də, indi müəyyən məsələlər var idi, daxili problemlər böyüdü və s. və s. Amma biraz ruh düşkünlüyü vardı xalqda və bu illər keçdikcə o ruh düşkünlüyü artıq yox oldu və əksinə yeni gənclər yetişdi, yeni deyəm, vətənpərvər gənclər yetişdi və biz o torpaqları azad etdik gənclərin hesabına. Allah rəhmət eləsin, qazilərimizə də Allah şəfa versin, yəni ki, hamısı, yəni ki, bugün sağ olanlar da hamısı bizim fəxrimizdir, yenidirəm və bu nəsil keçdi. İndi o birgə yaşamaq, bir nəsil bir keçməlidir ki, bir illər keçməlidir ki, yəni ki, sözü bu bir gün ərzində olan bir şey hadisə baş verməyəcək. Yəni, ayılar illər keçməlidir ki, hə, biz ermənilərdən ola bilər birgə yaşayaq. Amma bir müddət olmalıdır. Yəni ki, ora bizim soydaşlarımız qayıtmalıdır. Yəni ki, Xan kəndində, Qarabağda, ümumiyyətlə, Xan kəndində bizə statistika görə 20 min Azərbaycanlı yaşayır, vaxtıyla. İndi də bu illər boyu biraz çoxalıb, deyək ki, 30 minə çatıb. O 30 min Azərbaycanlı oraya qayıdandan sonra, o müxtəlif bir vaxt keçəndən sonra bəlkə də birgə yaşamaq o normal yaşayışı deyirəm də, yəni ki, o sürməramlısız və s. bəlkə də o vəziyyətə çatacaq. Amma illər keçməli.